Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. Qarabağdakı separatçı tör töküntüsünün başçısı Araik Arutyunyan hazırda İrəvandadır. Gündem Az Axar Aza istinadla xəbər verir ki, bunu separatçıların nümayəndəsi Lusine Avanesyan deyib. Avanesyan separatçı liderin İrəvana güyə Ermənistan hökuməti ilə son günlər baş verən gərginlikləri müzakirə etmək üçün rəsmi dəvətlə getdiyini deyib. Birinci Qarabağ müharibəsi zamanı Azərbaycan torpaqlarının işğalıda böyük rol oynayan aparan adlı hərbi qruplaşmanın fəal üzvlərindən biri Suzanna Margaryan Ermənistan-Azərbaycan sərhədində öldürülüb. Yeniyavaz.com xəbər verir ki, bu barədə məlumatı Ermənistan mətbuatı yayıb. Məlumatda bildirilir ki, azadlıq döyüşçüsü ləqəblə tanınan Suzanna Margaryan adlı qadın Azərbaycana qarşı hazırlanan təxribatlarda iştirak etmək üçün cəbhə xəttinə gəlib. Suzanna Margaryan 1-ci Qarabağ müharibəsi zamanı hazırda Ermənistan Müdafiə Nazirinin müşaviri olan 82 yaşlı Razmik Petrosyanla birgə Azərbaycan ordusuna qarşı döyüşüb. Ötən əsrin 90-cı illərinin əvvəllərində Qarabağın işğalında və azərbaycanlılara qarşı törədilən vəhşiliklərdə yaxından iştirak edib. Qeyd edək ki, o 2-ci Qarabağ müharibəsində də erməni hərbi birləşmələrinin tərkibində Azərbaycana qarşı döyüşüb. Ermənistanın sentyabrın 12-sindən başlayaraq dövlət sərhəddində həyata keçirdiyi təxribatlara cavab olaraq Azərbaycan ordusunun reallaşdırdığı növbəti əməliyyatlar nəticəsində bir neçə strateji əhəmiyyətə malik yüksəkliklər düşməndən təmizlənib. Avropa Birliyi.com xəbər verir ki, bu barədə hərbi ekspert Ədalət Verdiyev öz şəxsi Facebook hesabında məlumat verib. Məlumatda bildirilir ki, düşməndən azad olunan yüksəkliklər hərbi nöqteyi nəzərdən xüsusi əhəmiyyət daşıyır. Bunlar aşağıdakılardır. Dərinçala dağı 2906.5 metr, Ağdaş 2747.8, Qılınc dağ 2851 metr və 2338.6 və 2484 metrdə yerləşən adsız yüksəkliklər. Ermənistan və Azərbaycan sərhədində hazırda gərginliyin artmasına baxmayaraq, sülh müqaviləsinə hazırlıq üzrə işlər dayanmayıb. Bu, yəqin ki, əsas prioritetdir. Avropa Birliyi.com reporta istinadla xəbər verir ki, bunu Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarova brifingdə deyib. Onun sözlərinə görə, üçtərəfli bəyanatın müddəalarının həyata keçirilməsi münaqişənin həlli üçün əsas olaraq qalır. Bu iddialar yalnız ehtimallardır. Amma ola bilər. Bu sözləri Yeni Sabah Azı açıqlamasında politoloq Fərhad Mehdiyev deyib. O, Səmərqənddə Şanxay Əməkdaşlıq Təşkilatı sammitinin kulvarları çərçivəsində Prezident İlham Əliyev və Rusiya dövlət başçısı Vladimir Putin arasında yeni görüşün baş tutması və yeni üçtərəfli bəyanatın imzalanması ehtimalını şərh edib. Bu iddialar yalnız ehtimallardır. Ola bilər, amma belə bir şey olacağını düşünmürəm. Yeni üçtərəfli bəyannamənin imzalanması üçün Ermənistan rəhbəri də orada iştirak etməlidir. Nikol Paşinyan Səmərqənddə olmayandan sonra bunun nə mənası var? Paşinyanın iştirakı olmadan imzalanan bəyanatın çox da səmərəli olacağını düşünmürəm. Amma Azərbaycan və Türkiyə yaxud Türkiyə və Rusiya arasında strateji məsələlər üçün müttəfiqlik haqqında bəyanat imzalaya bilərlər. Hətta bunun da ehtimalı azdır. Buna hazırlıq da getmir. Mənim yeni bəyanatlarla bağlı hər hansı gözləntim yoxdur. Siyasi şərhçi Natiq Miri də yeni bəyannamənin Ermənistanın iştirakı olmadan imzalanacağının qeyri-mümkünlüyü fikrindədir. Bu üç tərəfin də iştirakının vacib olduğu məsələdir. 2020-ci il noyabrda imzalanan sənəd hər üç dövlət rəsmisinin bilavasitə iştirakı və razılığı ilə imzalanıb. Həmin sənəddə konkret öhdəliklər var. Bu öhdəliklər yerinə yetirilməyib. Əslində son qarşıdurmaların əsas səbəbi də məhz budur. Çünki Ermənistan vaxt qazanmaqla prosesləri sabotaj edir və yeni havadarlar axtarmaqla öz mövqeylərini gücləndirmək istəyir. Həmçinin Rusiyanın ya zəifliyini, ya da onun sülh prosesində maraqlı olmadığını göstərir. Miri əlavə edib ki, legitim yeganə vasitəçi Rusiyadır. Paşinyanı indi tutduğu yola vadar edən qlobal güclər var. Mən Fransa və ABŞ-ı nəzərdə tuturam. 10 noyabrdakı müddəalar yerinə yetirilmədiyi üçün ikinci üçtərəfli bəyanatın imzalanması absurddur. İstənilən bəyanatın qəbul olunması heç nəyi dəyişməyəcək. Nikol Paşinyanı buna məcbur edilməlidir. Bunun da konkret yolları var. Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova sərhəddəki gərginliyə görə
Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Ermənistana birbaşa hərbi yardım göndərməməsi, vəziyyəti araşdırma missiyası göndərməsi ilə bağlı suala aydınlıq gətirib. Alp Azın məlumatına görə, APA-nın Moskva müxbiri xəbər verir ki, Zaxarova erməni jurnalistin vəziyyət nə qədər gərginləməlidir ki, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı əhəmiyyətli müdaxilə eləsin. Sualına cavab olaraq Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının xüsusi missiyasının göndərilməsinin bu təşkilatın əhəmiyyətli müdaxilə imkanı olduğunu vurğulayıb. İkinci məqam isə əminəm ki, bu sual Rusiyaya ünvanlanmamalıdır. Ona görə ki, son 2 ildə bizim ölkə tərəfindən çox illik köhnəlmiş böhranı həll etmək üçün çoxlu işlər görülüb. Bunlar kağız üzərində edilməyib, yerdə edilib. Başa düşürəm ki, belə ağır vəziyyətlərdə hamı sehirli çubuğun müdaxilə edib problemi həll etməsini istəyir. Lakin bu ancaq nağıllarda olur. Ermənistan ölkələr arasında normallaşma prosesinə hazır deyil. Report xəbər verir ki, bunu Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva Haber Global açıqlamasını da bildirib. Ermənistan 2020-ci ildəki müharibə sonrası reallıqları qəbul etmək istəmir. Ermənistan normallaşma prosesinin irəlilədiyi bir vaxtda üzərinə götürdüyü öhdəlikləri yerinə yetirə bilmir və beləliklə də gərginlik yaratmaqla diqqəti yayındırmağa çalışır. Nəticədə normallaşma prosesinə xələl gətirmiş olur, o söyləyib. Xarici İşlər Nazirliyi sözçüsü qeyd edib ki, Ermənistan həmişə bu məsələnin coğrafiyasının genişləndirilməsinə çalışıb. Bunu biz 44 günlük müharibədə də müşahidə etmişik. Ancaq bizə həmişə demişik ki, biz iki tərəf olaraq, Azərbaycan və Ermənistan olaraq masa arxasında əyləşib məsələni həll etməyə hazırıq və iradə olarsa, həll edə də bilərik. Ancaq Ermənistanda belə bir siyasi iradə yoxdur. Ermənistanın bütün tərəfdaşları atəşkəs razılaşmasına bərabər töhfə verib və vəziyyətin düzəlməsində ABŞ böyük rol oynayıb. Yeni Sabah Azarmenpress-ə istinadla xəbər verib ki, bu barədə Ermənistan Milli Məclisinin spikeri Alen Simonyan jurnalistlərlə keçirdiyi brifinqdə bildirib. Qeyd edək ki, Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan sentyabrın 14-də bəyan edib ki, beynəlxalq ictimaiyyətin iştirakı sayəsində atəşkəs razılaşmasına nail olmaq mümkün olub. Bu məsələdə əsas aktorların kim olması sualına cavab olaraq Simonyan bildirib. Bütün tərəfdaşlar bərabər töhfə verdilər. Rusiya Federasiyası, Fransa Respublikası, eləcə də dünənki vəziyyətin düzəlməsində Amerika Birləşmiş Ştatlarının böyük rolu olub. Milli Məclisin sədri bunu çox xoş qarşılayıb. Vəziyyətin nə dərəcədə sabit olacağı sualına dönən Alen Simonyan deyib ki, bu barədə heç nə deyə bilməz. Biz hər bir ssenariyə hazır olmalıyıq, deyə o bildirib. Əsas döyüşlər mövqelərin yaxınlığında, hücum mövqelər istiqamətində, dəyişiklik mövqelər hissəsində olub. Vaxt olub ki, bizim tərəfimizdən hansısa mövqelər geri alınıb. Vaxt olub ki, onlar hansısa uğura imza atıblar, deyə Milli Məclis sədri bildirib.